İnklüzivlikdən danışanda fikirləşirəm ki, bu inklüzivliyin yaranma tarixi, o hekayəsini bilmək çox yaxşıdır. Niyə görə yaxşıdır? Çünki məsəl üçün bu gün indi hamı deyir ki, inklüziv cəmiyyət yaratmalıyıq, təhsildə biz inklüzivlik eləməliyik, işlədiyimiz ortamda inklüziv ortam yaratmalıyıq. İnsanlar indi düşünür ki, mən niyə yaratmalıyam bunu? Mənə nə düşüb, mən niyə eləməliyəm, mənə xeyri nədir bunun? Və bu kimi suallara cavab tapmaq üçün mən fikirləşirəm ki, bu inklüzivliyin yaranma tarixini, o hekayəsini bilmək daha yaxşı olar. Çünki o hekayəni, o tarixə nəzər salanda biz artıq başa düşəcəyik ki, okey, biz buna görə biz əslində indi bu gün bu inklüzivliyi yaratmaq məcburiyyətindəyik və yaxud da ki, bu daha çox məsləhətlidir. Əvvəllər bu əlillik yarandığı dövrdən, ilk gündən həmişə buna termin olaraq tibbi yanaşma deyirlər. İlk yaranda əlilliyin mövcud olduğu dövrdən həmişə deyiblər ki, bəs sənin əlilliyin var. Ona görə də məsələn üçün sən su içə bilmirsən, çünki sənin əzələ distrofiyan var. Sən əzələ distrofiyanı aradan qaldır ki, sən stəkandan suyu əlvi qaldırıb suyu içə biləsən. Və yaxud da deyirlər ki, məsələn sən binaya pilləkənlə girə bilmirsən, çünki sən əlil araba istifadəçisən də, təkərli araba istifadə edirsən. Və ona görə də get özün təkərli arabadan qalx, bizim kimi deyəndə və burada yenə də deyirəm, tibbi yanaşmanı mən nəzərdə tuturam. Bizim kimi deyəndə burada əlilliyi olmayan insanlar nəzərdə tutulurdu. Və deyirdi ki, sən get əlillik arabasından qalx, bizim kimi gəz, onda sən bu binaya girə biləcəksən. Yəni tibbi modeldə həmişə problem əlilliyi olan insanlarda görülüb. Və ona görə də tibbi yanaşmanın öz prinsipləri var idi. Məsələn, şikəst adamlar qüsurlu diaqnozu sahibdirlər. Əgər normal xidmətlərdən və burada normal xidmət deyiləndə nə nəzərdə tutulurdu? Əlilliyi olmayan insanların istifadə elədiyi gündəlik xidmətlər. Deyirdilər ki, əgər sən normal xidmətlərdən istifadə eləmək istəyirsənsə, get onda qüsurlu aradan qaldır və yaxud da problemli aradan qaldır və ondan sonra gəlib bizim kimi istifadə edə bilərsən. Deyirlər qüsurlu insanlar və bu terminlər olduğu kimi də tibbi modeldə istifadə olunur. Qüsurlu insanlar gərək öz problemlərini aradan qaldırsınlar ki, hər kəs kimi cəmiyyətdə mövcud olan bütün xidmətlərdən istifadə edə bilsinlər. Şikəst adamlar ayrı binalarda yaşamalıdırlar. Onlar hər kəsin, yenə deyirəm, tibbi model yanaşmasına görə hər kəs deyiləndə burada əlilliyi olmayan adamlar nəzərdə tutulur. Yəni şikəst adamlar hər kəsin qaldığı binada qala bilməz. Onlar üçün xüsusi bina tikilməlidir və onlar ancaq o binalarda yaşamalıdırlar. Və inanıram ki, indi çoxunuzda da bəlkə də insanlar da buna qulaq asanda bu nümunəni Azərbaycanda da biz görəcəyik. Və bu tibbi yanaşmanın əsas prinsipləri idi. Problem əlilliyi olan adamdadır. O problemi özündə aradan qaldırmalıdır ki, bizim cəmiyyətin bir parçası olsun. İllərlə, bəlkə də nə bilim əsrlərlə bu fikir cəmiyyətdə mövcud olub. Sonradan Amerikada, mən deyərdim ki, Amerikanı niyə gətirirəm? Çünki bu əlillik sahəsindəki yeniliklər, dönüş nöqtəsinin mənbəyi mənə görə Amerikadan başlayıb. 1950-ci illərin sonra 60-cı illərin əvvəllərində orada Civil Rights Movement deyilən bir hərəkat başlandı. Vətəndaş hüquqları hərəkatı başlandı və o dövrdə əlilliyi olan insanlar da dedilər ki, biz artıq bezmişik, yorulduq biz hər dəfə problemi bizdə görülməyindən. Biz də istəyirik öz haqlarımızı tələb eləməyə və onlar da qatıldılar. Disability Rights Movement deyə bir hərəkat yaratdılar. Əlilliyi olan insanların əlillik haqları hərəkatını yaratmağa başladılar və bu hərəkatın əsas məqsədi nə idi? İnsanlar nə deyirdi? İnsanlar artıq əlilliyi olan insanlar dedilər ki, siz həmişə problemi bizdə görmüsünüz, amma bilirsiniz, problem bizdə deyil. Problem sizdən gəlir. Qaynağı sizsiniz. Siz bu binalara pandus yerinə hər yerə pilləkən qoymusunuz. Pandus qoymadığınız üçün də mən o binaya girə bilmirəm. Əslində ora binaya girə bilməməyimin səbəbi mənim təkərli araba istifadə eləməyim deyil. Sənin ora pilləkən qoymağındır. Və yaxud da ki, görməyən insanlar dedilər ki, mən kitabları bugün oxuya bilməməyimin səbəbi mənim görməməyim deyil. Sən o kitabları Braille əlifbası ilə çap eləmirsən. Ona görə də mənə maneə yaradırsan. O yaratdığın maneənin səbəbindən də mən təhsilə girişimi əldə eləyə bilmirəm.
bilərəm. Və beləcə insanlar artıq fikirləri, o əlilliyi olan insanlar bu hərəkətdə fikirləri tamamilə tibbi modeldən dəyişdilər və bu yeni yanaşmanın adını qoydular sosial yanaşma. Sosial yanaşma artıq prinsipləri də dəyişdi. Məsələn, tibbi modeldə deyirdi, sənin qüsurun var, ona görə də qüsur var, aradan qaldır ki, normal xidmətlərdən istifadə edə biləsən. Sosial yanaşma nə deyir? Sosial yanaşma deyir ki, cəmiyyət yaratdığı bariyerləri aradan qaldırmalıdır ki, mən də hamı kimi bu xidmətlərdən istifadə edə bilim. Tibbi model deyirdi ki, qüsurlu insanlar ailə cəmiyyətinin nümayəndələridir və onların inkişafı tamamilə normal adamlardan fərqlənir. Bu tibbi modelin istifadə elədiyi terminlərdir. Qüsur, normal, anormal, bunlar hamısı tibbi modeldən gələn terminlərdir. Sosial model nə dedi? Sosial model dedi ki, xeyr, biz hamımız bir cəmiyyətin tərkibindəyik, bir cəmiyyətin üzvüyük və bizim inkişafımız sadəcə müxtəlif formalardadır. Hər kəs öz müxtəlifliyinə uyğun olaraq bu cəmiyyətin bir parçasıdır və töhfə verir. Və beləcə sosial yanaşma tamamilə fərqləndirməyə başladı. İlk dövrlərdə 1960-cı illərdən başladı bu artıq yanaşmanı dəyişmək, amma əlbəttə ki, bu asan deyildi. Təsəvvürə gətirin, əsrlərlə də bəlkə də insanlar həmişə öyrəşib ki, eşidiblər ki, əlilliyi olan adam bir şey istifadə edə bilmir, çünki problem onun özündədir. Və birdən birisi sənə gəlib deyir ki, yox, problem əslində məndə deyil, problem səndədir, sənin yaratdığın maneələrdədir. Və bunu qəbul eləmək əlbəttə ki, asan bir iş deyildi. Və nəticədə nə oldu? 10 illərlə, indi biz belə danışırıq, qısa taktiyi üstündən keçirik, amma 10 illərlə insanlar, o əlilliyi olan insanlar bu hərəkatı davam elətdirdilər. İlk dövrlərində sosial yanaşmanın modeli yarananda yenidən əlilliyi olan insanlar, əlilliyi olmayan insanlar düşündülər ki, aha, deməli bu əlilliyi olan adamlar deyirlər ki, problemlər biz yaradırıq, maneələr bizdədir. Onda biz belə bir şey deyək. Siz bizim cəmiyyətimizə inteqrasiya edə bilərsiniz. Və beləcə yarandı sosial yanaşmanın ilk mərhələsi inteqrasiya et. Və əminəm ki, Azərbaycanda da bu ifadəni eşidənlər çox olub. O qədər, məsələn üçün mən özüm layihələrdə eşitmişəm ki, əlilliyi olanlar olmayanların cəmiyyətinə inteqrasiya eləməlidir. Biz onların inteqrasiyasına yardım eləmək üçün bu XYZ layihələrini həyata keçiririk. Və bu inteqrasiya et bax oradan gəlir. İlk dövrdə. Və orada deyirdilər ki, sosial yanaşmanı fikir dəyişdi. Əvvəllər tibbi modeldə deyirdilər ki, əlilliyi olan uşaqlar ancaq xüsusi təhsil mərkəzlərində təhsil ala bilər. Onlar kütləvi məktəblərdə təhsil ala bilməzlər. Çünki tamamilə fərqli insanlardılar. Sosial yanaşma yarananda ilk mərhələdə dedilər ki, aha, əlilliyi olmayan uşaqlar da təhsil alma hüququna malikdir, amma onlar üçün evdə təhsil alma ən idealıdır. Onlar evdə təhsil alsa yaxşıdır. Çünki məktəblər onlara uyğun deyil. Onların inkişafına daha çox kömək eləmək istəyiriksə, biz onları evlərində evdə təhsil verməliyik. Və Azərbaycanda da bu var. Və mən bildiyim qədərilə bu günə qədər də var. Evdə təhsil modeli hələ də davam eləyir bizdə. Və beləcə sosial yanaşmanın ilk mərhələsində əlilliyi olmayan insanlar, əlilliyi olanlar üçün yeni bir ortam yaratmağa çalışdı, amma yenə də bunun əsasında diskriminasiya edərək eləməyə başladılar. Çünki əlilliyi olan uşaqları evə bağladılar, onları cəmiyyətdən yenə də təcrid elədilər, hansı ki, yeni təhsil verirlər, amma təcrid olunmuş vəziyyətdə verirlər. Deməli, əlilliyi olan insanlar bu hərəkətə başlayandan sonra artıq onlar bir yerə gəlirlər və sosial cəmiyyətdə olan maneələrin 3 qrupunu, 3 tipini belə müəyyən elədilər. Birinci, insanların düşüncələrindəki maneələr. Bu düşüncədəki maneə nədir? İnsanlar bir-biri ilə danışanda, əlilliyi olan və olmayan insan, məsələn, bir-biri ilə danışanda, əlilliyi olmayan adam qarşı tərəfindəki insanda onun əlilliyini görür. Məsələn üçün, onun bacarıq və biliklərinə fikir vermir. Sadəcə əlilliyini görür və bu da insanların düşüncədəki maneələrindən irəli gəlir. Özlərini bağlayırlar ki, hə, bu adam əlilliyi var, məsələn üçün, görməyəndə vəssalam, bu kodlaşdırma eləyə bilməz və yaxud da bu görməklə
edilməli olan işləri görə bilməz. Bu düşüncədəki baryerlər, yəni sosial maneə olaraq birinci qrup düşüncədəki maneələrdən ibarətdir. Və mən öz təcrübəmdən deyə bilərəm ki, özüm məsəl üçün 50 illik olan sahədə təhsil almağıma baxmayaraq 2012-ci ildə, 13-cü ildə Almaniyaya ilk də mən həmişə öyrəşmişəm, tibbi modellə təhsil almışam və həmişə eşitmişəm ki, əlilliyi olan adam müəyyən şeylər var ki, onlar onu görə bilməzlər. Vəssalam. Və bu həmişə mənim fikrimdə olub. Baxmayaraq ki, mən özüm də əlilliyi olan insan ailəsində böyümüşəm və bu düşüncə həmişə mənim beynimdə olub. İlk dəfə mən Almaniyaya gedəndə yadımdadır, orada bir mərkəzə baş çəkmişdim. Mərkəzdə onlar Porsche maşınının hissələrini hazırlayırdılar. Porsche ən bahalı maşınlardan biridir və mən şok olmuşdum ki, necə yəni əlilliyi olan insanlar və orada əlilliyi olan bir gənc gördüm. Əzələ distrofiyası var idi. Yəni o sadəcə başını hərəkət etdirə bilirdi və təkərli arabada istifadəçisi idi. O adam, o gənc Porsche-nin çox kiçik bir hissəsi vardı, onu hazırlayırdı. Bilirəm, indi bəlkə də insanlara bunu təsəvvüründə canlandırmaq belə çətin gəlir. Çünki mənim özümə görəndə belə mən şok olmuşdum ki, necə yəni bu necə ola bilər, bu işi görür. Orada xüsusi cihazlar var idi, əlavə adaptiv cihazlar var idi ki, həmin gəncə o işi görməsini çox kömək eləyirdi. Yəni düşüncədəki baryer. Mən o baryerimi orada biraz aşdım. İkinci maneə burada infrastruktur maneələri gedir. Bayaq da qeyd elədiyimiz kimi infrastruktur maneələri nələrdir? Binalarda panduslardan çox pilləkənlər var. Məsəl üçün binalarda liftlərə girəndə görürsünüz, liftlərin çoxusu balaca olur. Təkərli araba istifadəçisi indi təsəvvürə gətirin ki, o liftə necə girə bilər? Və yaxud da ki, binaya girişi pandusu qoyurlar, amma qapını gərək əlinlə ya itələyəsən ya da nə bilim özünə tərəf dartıb açasan. Bu, yəni pandusu qoymaq yetərli olmur. Qapını da elə quraşdırmaq lazımdır ki, qapını da rahatlıqla aça biləsən. Məsəl üçün sonradan bir müddət sonra mühəndislər fikirlə irəli gəldilər ki, fırlanan qapı. İnanıram ki, çoxunuz istifadə eləmisiniz o fırlanan qapılardan. Məsələn, fırlanan qapıların yaranma səbəbinin biri təkərli araba istifadəçiləri üçün imkanların verilməsidir. Təkərli araba istifadəçisi ora girir və yavaş-yavaş o təkərini hərəkət elətdirərkən qapıda öz-özünə fırlanır. Avtomatik. Və yaxud da ki, dedilər ki, məsəl üçün infrastruktur maneələrdən biri də belə örtülüb açılan qapı da olsa düymə qoymaq lazımdır. Və bu düyməni basanda avtomatik olaraq qapı açılır. Və bunu mən sadəcə indi artıq həlləri ilə sizə deyirəm. Və infrastruktur maneələr deyəndə bunlar nəzərdə tutulurdu ki, yəni düymə yoxdur, fırlanan qapı yoxdur və yaxud da mənim binaya girişimi rahatlaşdıracaq bir infrastruktur yoxdur. Üçüncü maneə gəlir, bu artıq idari və institusional maneələrdir. İdari və bu institusional maneələr nələr nəzərdə tutulur? Məsələn, şirkətlərdəki qanunlar və daxili siyasətlər, idarəetmə qanunları, onların özlərində məsələn şirkətlər və yaxud da təhsil müəssisələri, nə bilim dövlət qurumları, onlar öz daxili qanunlarında nə qədər əlilliyi olan insanlara yer ayırırlar? Ayrılırlarmı ümumiyyətlə? Bu sual işarəsidir. Adi bax, məsəl üçün götürək, görməyən və ya da eşitməyən uşaqların məktəblərindəki təhsilə baxsanız. Bilmirəm, indi bəlkə də vəziyyət biraz dəyişib, amma mənim işlədiyim dövrlərdə bizim məktəbdə eşitməyən bir müəllim yox idi. Mənim heç yadıma gəlmir, düzünü desəm, bizdə eşitməyən müəllimin özü var idi ya yox. Çünki müəllimlərin hamısı eşidənlər idi. Hamısı əlilliyi olmayan müəllimlər idi. Və onlara hansı ki biz kimlərlə işləyirdik? Eşitməyən uşaqlarla işləyirdik. Yəni eşitməyən uşaqlara eşidən insanlar dərs deyirdi. Və eşitməyən insanlara iş imkanları tanınmırdı. Və yaxud da ki, görməyən uşaqların məktəbində də, görməyən uşaqların məktəbində bu günə qədər kütləvi məktəblərdə istifadə olunan dərsliklər istifadə olunur. Amma hansı ki, görməyən uşaqların dərslikləri onlara uyğun olaraq dəyişilməlidir. Və nəticədə nə olur? Deyirlər ki, məsəl üçün uşaqlar, görməyən və ya da eşitməyən uşaqlar yaxşı təhsil ala bilmirlər. Niyə yaxşı təhsil ala bilmirlər? Çünki onların istifadə elədikləri dərsliklər əlilliyi olmayan uşaqların dərsliklərindən eynidir. Və bu da idari və institusional maneələrə daxildir. Beləcə bu maneələri müəyyən elədilər və əlilliyi olmayan insanlar dedilər ki, bu maneələr cəmiyyətdə yaranan bu maneələr aradan qaldırılmalıdır. Və beləcə
10 illərlə 60-cı illərdən başlayan mübarizə, öz haqlarını tələb eləmə 1990-cı ildə təsəvvürünüzə gətirin 30 il. Belə rəqəm olaraq sadə səslənir, amma 30 il hər gün bu mübarizəni aparmaq həqiqətən də böyük bir qəhrəmanlıqdır mənə görə. Və 90-cı ildə Amerikanın o vaxtki prezidenti Amerika əlillik aktını imzaladı. Və bu aktı imzaladıkdan sonra artıq insanlar, şirkətlər, təhsil müəssisələri və yaxud da ki, dövlət qurumları artıq mən istəyərəm əlilliyi olan insana şərait yaradaram və yaxud da imkan verərəm, vermərəm, özüm bilərəm deyə bir söz qalmadı. Artıq bu qanuniləşdirdiyinə görə onlar əlilliyi olmayan və olan insanlara hər kəsə bərabər imkanlar, diskriminasiya eləmədən bərabər imkanlar yaratmaq məcburiyyətindədirlər. Məcburiyyətində də qaldılar deyərdim. Və mənə görə deyərdim, Amerika əslində bu Amerikanın o aktı qəbul etməsi bütün dünyada əlilliyi olan insanlara qarşı münasibəti dəyişdi. Çünki ondan 5 il sonra İngiltərə öz aktını qəbul elədi və əlilliyi olan insanlara qarşı diskriminasiyanın qəbul olunmadığını rəsmiləşdirdi. Və yaxud da Kanada 2005-ci ildə onlar öz aktlarını qəbul etdilər. Sonra Hindistan 2016-cı ildə bunu rəsmiləşdirdi. Və bu rəsmiləşdirmək nəyə görə lazımdır? Rəsmiləşdirmək artıq bunu qanun halına salır ki, əlilliyi olan insanlar bunu hüquqları olduğunu başa düşür və bunu hər hansı bir yerə gedəndə diskriminasiya olunmasından qoruyur. Çünki artıq bu hüquq olduğu halda insanlar bunu tələb eləmək haqları olur. Və tələb eləyəndə bunu əldə edə bilməsələr, bunu məhkəmə səviyyəsinə qədər gətirib çıxarda bilər. Hansı ki, əvvəllər bu hüquqları yox idi. Və bu hüquqlarının bilməsi də əslində çox vacibdir. Çünki əlilliyi olmayan Azərbaycanda xüsusilə mən deyərdim, nəinki Azərbaycanda, hətta inanın ki, Amerikanın özündə belə bu hüquqlarını bilmədiyinə görə bir çox insanlar var ki, ümumiyyətlə onlara hansı haqlarının nədən ibarət olduğunu bilmirlər. Məsələn üçün, görməyən bir tələbə universitetə qəbul olunanda o əslində bilmir ki, o orada təhsilini maksimum yaxşı təhsil alması üçün ona orada hansı imkanlar təklif olunur. Və bunlar da hamısı qanuni şəkildə idarə edilən bir məsələdir. Belə, yəni indi deyəcəksiniz ki, bəlkə də indi dinləyicilər də deyəcək, bu tarixi nadiri niyə danışır bu Elnarə xanım bizə? Tarixi nadiri bilmək əslində çox yaxşıdır. Yenidən deyirəm, bu bir daha belə geri baxanda biz başa düşürük ki, bizim bugünkü davranışlarımızın əslində kökü hardan gəlir? Biz niyə bugün qüsurlu sözünü hardan istifadə edirik? Və niyə bugün biz qüsurlu sözünü istifadə eləməməliyik əslində? Niyə, məsəl üçün, Azərbaycanda əlilliyi olan insanlar üçün ayrıca bina yaranır, bina tikilir? Bu hardan gəlir? Bu tarixdən, bizim o tibbi yanaşmadan gəlir. Məsəl üçün, dünyanın bir çox ölkələrində, Azərbaycanda daxil, bugün də yenə də xüsusi təhsil mərkəzləri var. İnanıram ki, bu tarixi indi qulaq asandan sonra insanlar başa düşəcək ki, əslində bu xüsusi təhsil mərkəzləri necə olub ki, yaranıb və biz niyə indi onları əslində aradan qaldırmalı və onları bir araya gətirməliyik. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır.
Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.